Salam, sabahınız xeyir olsun. Avtobazar Göyçay YouTube kanalının dəyərli və hörmətli izləyiciləri. Sizləri xoş gördük Göyçay maşın bazarında. Bugün həftənin 6-cı günüdür. Göyçay maşın bazarı həmişə olduğu kimi öz fəaliyyətini davam elətdirir. Sizin də satmaq istədiyiniz avtomobil varsa, Göyçay maşın bazarına gələrək avtomobilinizi sata bilərsiniz. Həmçinin də arzusunda olduğunuz avtomobilə elə bu bazarda da sahib ola bilərsiniz. Var, içəridə maşınlarımız var yenə də. Burada girişdə hər həftə mən bunu çəkib göstərim. Lakin bu oyla belə yenə mənə suallar olur ki, Göyçay maşın bazarı neçənci gündür? Xatırladaq ki, YouTube kanalımın TikTok səhifəsi də var. Avtobazar Göyçay TikTok səhifəsi. İstəyənlər girib orada da çəkilişlərə baxa bilərlər. Burada girişdə elanımız var. Hər həftənin 6-cı günü xidmətinizdədir Göyçay Avtomobil Bazarı. Aşağıda 051 ilə olan nömrə işləmir. Onun yerinə 050-977-6608 nömrəsinə zəng vura bilərsiniz. Həmçinin də aşağıda nömrə qeyd olunacaq. Maşın bazarının rəhbərliyinin nömrəsidir. İstəyənlər ona da zəng vurub maraqlana bilərlər. Gördüyünüz kimi həm xarici maşın, həm sovet maşınlarının alışı satışı burada mümkündür. Həmçinin də yük avtomobillərinin də alışı satışı mümkündür. Nəsə, girək Göyçay maşın bazarına. Yenə də xatırladım, tripodum yoxdur. Videoda əsmələr baş verə bilər. Ona görə də sizlərdən üzr istəyirəm əvvəlcədən. Bazara girərkən bizi burada Mercedes C200 markalı avtomobil qarşılayır seçkilər arasında. Yenə də olduğu kimi Vaz maşınları üstünlük təhsil edir. Opel-imiz var, Opel Astra H var və hələ də gördüyünüz kimi bazara gələnlər var. Və burada Kia-mız var, Nolonumuz var və yenə də Vaz maşınları üstünlük təşkil edir. Və burada bir dənə də Salafan 07-imiz var, onu da çəkib göstərəcəm. Belə. Arxada da bir-iki dənə maşınımız var, onları da çəkin göstərim. Amma bu 07-li adama gəl deyir. Mütləq ki, bunun videosunu çəkib paylaşacağım, bu heç. Burada bir yük avtomobilimiz var, Ford. Və Opel gəldi, 06 və Renault markalı avtomobillərimiz var. Sizlərdən də mənim istəyim nədir? Kanala abunə olmaq, həm YouTube kanalına, həm TikTok səhifəsinə abunə olmaq, videoları bəyənmək, kanalı dostlarınızla bölüşmək və daha çox izləyiciyə sahib olmaq. Hörmətli YouTube izləyiciləri, sizlər üçün Göyçay maşın bazarında Opel Astra H markalı avtomobilin çəkişini etdim. Avtomobilimiz üzdən normal vəziyyətdədir. Yəni, heç bir rəngə ehtiyacı yoxdur. Baxırıq arxa tərəfdən də. Tripodun olmamağı mənə çox problem yaradır. Videoda əsmələr olur. Onu bayaq girişdə dedim. Belə vəziyyətdə də avtomobilimizin üz görünüşü heç bir rəngə ehtiyacı yoxdur. Salon bu vəziyyətdədir. Belə vəziyyətdədir salon. Və ön tərəfdən də çəkin, göstərim salonu. Hə, indi keçək, o tərəfi çəkək, elə arxaya gəlmişkən, arxa yük yerinə nəzər yetirəcəyik, görək. Arxa yükü bağlıdır. Niyə açın da bunu zəhmət olmasa? Aha. Arxa yük yeri belə vəziyyətdədir. Çəkib göstərək. Bu vəziyyətdədir. Gördüyünüz kimi çox idealdir. Ehtiyat təkər yerində. Örtün zəhmət olmasa. Və salona gedək, nəzər yetirək. Bu tərəfdən də çəkim göstərim salonu. Normal vəziyyətlərdir salonu. Və gəldi sürücü tərəfə. Salon belə vəziyyətdədir. 235.451 km probekti var. Mexanik sürətlər qutusudur. Belə vəziyyətdədir. Də mühərrik yerini qaldırın zəhmət olmasa. Mühərrik yerinə də nəzər yetirəcəyik. İnşallah ki
Bəli, bu da avtomobilimizin mühərrik yeri. Belə vəziyyətdədir. Düzdür, biraz çirklidir oradakı. Yəni çox maşın sahibləri avtomobilin mühərrik yerini yurdüzdürmür. Nəsə. Maşın sahibi yanımızdadır, məlumat verəcək. Salam əleyküm. Xoş gəlmisiniz Göyçay maşın bazarına. Çox sağ olun. Buyurun, məlumat verin bu Opel haqqında. Maşın 2006'dır. Aha. 1.4 motor. Seqmentdir. Mexanikadır. Mexanikadır. Kondisioneri var. Kondisioneri İşlək var. İşlək vəziyyətdədir. Hər hansı bir problem var avtomobildə? Yox, heç bir problem. Yoxdur. Qiyməti neçə edir? 10.5. 10.500 manata sonu yoxsa start qiymətidir? Yox, istəyən olsa endirim olacaq. Endirim olacaq. Nömrü də qeyd elə. 051-477-5810. Adın? Fərid. Fərid, harada baxmaq olar bu maşına? Harada. Yox, hansı bölgədən səni? Göyçaydan. Göyçay ərazisində. Amma istənilən bölgədə baxmaq mümkündür, yoxsa hər hansı bir yaxın ərazidə baxmaq? Yaxın ərazidə. Yaxın ərazidə təyin eləyib baxmaq mümkündür. Barter fikrin var Fərid? Yoxdur, nağd pulladını. Bəli, əzizlər, Opel Astra H həvəskarları. Bu avtomobil sizlər üçün maraqlı gəldisə, qardaşımız nömrəsini qeyd elədi. Onunla zəng edib maraqlana bilərsiniz bu maşın haqqında. Hörmətli YouTube izləyiciləri, Göyçay maşın bazarında bu dəqiqə çoxluq təşkil edən VAZ-2106 markalı avtomobili çəkim, göstərim sizə. Avtomobilimizin üzdən rəngə ehtiyacı var, rəngin olduğu görünür. Müəyyən yerləri var ki, avtomobilimizin müəyyən yerləri deyən ümumi bir rəngin ehtiyacı var bu avtomobilin. Baxırıq. Belə, indi salona nəzər yetirəcəyik. Görək, salonda vəziyyət nə formadadır? Salonda vəziyyət belə formadadır. Stoykaları çəkim göstərim. Çox insanlar məndən stoykanı istəyir ki, çək göstər. Belə vəziyyətdədir. Ön tərəfdən də çəkim göstərim. Bu vəziyyətdədir. Stoykanı da göstərim. Belədir. Və görək, arxa yük yeri, arxaya gəlmişkən, arxa yük yeri, bəli, açıqdır. Göstərəcəm arxa yük yerində. Belə vəziyyətdədir. Və keçək sürücü tərəfə. Sürücü tərəfdə maşınımızın salonu bu vəziyyətdədir. Bir dənə mühərrik yerində qalxsaq. Görək, mühərrik yerində vəziyyət nə formadadır. Bu da avtomobilimizin mühərrik yeri. İndi maşın sahibi yaxınlaşacaq bizə, məlumat verəcək. Hə, maşın sahibi yaxınlaşdı. Salam əleyküm, qardaş. Buyur, məlumat ver bu 06 haqqında. Qısa bir məlumat. İli neçənci ildir? 89. Belə ümumi rəngə ehtiyacı olduğunu görürük. Belə ciddi bir problemi var başqa? Belə yox. Yox. Qiyməti neçə edirsə? 3.5. 3.500 manata təklif edirsən. Nömrü qeyd elə. 51-780-16-93. Adın? Sahib. Harada baxa bilərlər sahib qardaş bu avtomobilə? Ağdaş olur. Ağdaş. Da... Ağdaş əhasına salam olsun. Başqa fikrim var yoxsa nağd pul lazımdır? Yox, nə? Nağd pul lazımdır. Bəli əzizlər, 06 həvəskarları avtomobil sahibi qeyd elədi maşının haqqında ümumi məlumatı qısa da olsa və nömrəsini də qeyd elədi. Əgər maraqlı gəlirsə bu avtomobil sizə buyurub, zəng edib maraqlana bilərsiniz bu avtomobil haqqında. Dəyərli izləyicilər, göy 06-nı çəkdim. İndi sizə qara rəngdə VAZ-2106 markalı avtomobili çəkim göstərim. Avtomobilimiz çirklidir. O da hava şəraitindən asılı olaraq başa düşüləndir. Amma ümumi belə maşına nəzər yetirdikdə rəngçinin olmadığı görünür. Rəngçinə ehtiyac olmadığı görünür. Yəni belə, digər avtomobildə rəngçinə ehtiyac vardır, bu avtomobildə yoxdur. Salona nəzər yetiririk. Salon normal vəziyyətdədir. Belə, kolonkalar var arxada. Və ön tərəfdən də nəzər yetirək. Ön tərəfdən də salon belə vəziyyətdədir. Stoykaya nəzər yetiririk. Və magnitofonumuz yoxdur. Bunu xatırladım. İndi gəldik arxaya. Arxada yük yerinə nəzər yetiririk. Belə vəziyyətdədir. Stəkan yerlərinə baxırıq. Baxırıq stəkan yerlərinə. Belə vəziyyətdədir. Örtürük arxanı və keçirik sürücü tərəfdən salona. Sürücü tərəfdən də salon belə vəziyyətdədir. Və İndi mühərrik yerində
qalxacağıq, görək. Mühərrik yerində vəziyyət nə formadadır? Mühərrik yerində vəziyyət belə formadadır. İndi maşın sahibi yaxınlaşacaq bizə, məlumat verəcək bunun 06 haqqında. Salam əleyküm, qardaş, xoş gəlmişsiniz. Görürsən, maşın bazarına. Buyur, məlumat ver bu qara 06 haqqında. 2004-dür, 06 motorudur, karoka 4-dür. Aha. Hər hansı bir problemi var? Diferində yüngül səs var, oradakı pulundan çıxar. Pulundan çıxar. Qiyməti neçə edirsən? Qiyməti 5200-ə deyir. 5200 manata təklif edirsən, razılaşacaqsan da çox güman ki, xərci də nəzərə alacaqsan. Nömrəni də qeyd elə. 077-606-5006. 077-606-5006. Adın necə oldu? Elmir. Elmir. Bu maşına harda baxmaq olar? İsmailədə. İsmailədə. Qeydiyyat nömrə nişanının üstündə veriləcək, yoxsa? Bəli. Yəni xatırladaq ki, qeydiyyat nömrə nişanında yaxşıdır. İsmailə hasına salam olsun. Partiya fikrin var, Elmir? Yox. Nağd pul lazımdır. Bəli, əzizlərim, 06 həvəskarları. Qeydiyyat nömrə nişanını da göstərim. Gördüyünüz kimi, onunla başlayır. Əgər bu maşın sizə maraqlı gəldisə, Elmir qardaşımız maşın sahibi nömrəni qeyd elədi. Siz də zəng vurub bu maşın haqqında daha ətraflı və geniş məlumat ala bilərsiniz. Hörmətli YouTube izləyicilər, Göyçən maşın bazarında bugün çoxluq təşkil edir. Artıq neçənci avtomobildir ki, 06 markalı avtomobili çəkirəm. Müxtəlif rənglərdə çəkmişəm. Bugün bu avtomobil isə safari rəngindədir. Çəkim göstərim. Bu avtomobilimiz də normal vəziyyətdədir. Heç bir rəng işinə ehtiyacı yoxdur maşınımızın. Göstərim sizə. Xatırladaq ki, maşınımız veteran qardaşımızındır. Buradan bütün veteranlara salam olsun. Və salona nəzər yetirək. Adət ənənəyə uyğun olaraq. Avtomobilimizin salonu normal vəziyyətdədir. Və arxaya baxan zaman burada biz iki kolonka, bir basovka görürük. Ön tərəfdən də nəzər yetirək. Avtomobilimizin qapı üzlüyü, qapıları yığılıb, stenkalar yığılıb, şitin üzlüyü yığılıb. Stoykaya da nəzər yetirək bir dənə. Baxaq görək, stoykada vəziyyət normaldır. Burada da baxırıq. Göstərim sizə. Və keçək arxaya. Gəldik arxa tərəfə. Arxa tərəf bağlıdır deyəsən. Yox, açıqdır. Açıqdır. Arxa tərəf belə vəziyyətdədir. Çəkin göstərim. Bu vəziyyətdədir. Eyb yox, eyb yox. Qalsın, qalsın. Yəni, elə vəziyyətdədir. Gördük. İzləyicilərimiz gördülər, şahid oldular. Keçək sürücü tərəfdən salona. Sürücü tərəfdən də salon bayaqlarım qeyd elədiyim kimi. Yenə də qapı üzlüklər, qapılar yığılıb. Stenka üzlənib burada və gördüyünüz kimi belə vəziyyətdədir. İndi mühərrik yerinə də nəzər yetirəcəyik. Görək mühərrik yerində vəziyyət nə formadadır. Mühərrik yeri belə vəziyyətdədir. Maşın sahibi yaxınlaşacaq bizə, məlumat verəcək. Salam əleyküm qardaş, xoş gəlmişsən Göyçay maşın bazarına. Buyur, məlumat ver bu 06 haqqında. 91-ci ildir. Aha. 06 motordur, 4 karoqqadır. Aha. Qiyməti nədir? 5300 manata deyirsiniz. Hər hansı bir problemi var? Yoxdur. Qiymətlər razılaşacaqsınız. Nömrünüzü qeyd edin. 055-890-32-23. Adın necə oldu? İvan. İvan. İvan qardaş, harda baxmaq olar? İsmaildə. İsmailin İvanovka kəndində baxmaq olar. İsmailə hasına salam olsun. Özündə veteransan. Bütün veteranlara da salam olsun buradan. Partiya fikrin var qardaş? Nağd pul lazımdır. Bəli əzizlərim, 06 həvəskarları. Qardaşımız maşının haqqında məlumatı verdi. Nömrəsini də qeyd elədi. Maraqlı gələrsə sizə nömrə nəzər vurub maraqlana bilərsiniz maşın haqqında. Dəyərli YouTube izləyicilər, sizlər üçün bu Göyçə Avtomobil Satış Mərkəzində yaxşı vəziyyətdə maşınlar çox çəkmişəm. İndi bu günlərim Göyçay maşın bazarında bir dənə salafan, probekti az olan bir avtomobil, VAZ-2107 markalı avtomobil gəlib və mən də bu fürsəti qaçırtmadım, bu avtomobili sizlər üçün çəkim, göstərim, dedim. Avtomobilimiz çox ideal vəziyyətdədir, həqiqətən. Yəni, söz yoxdur bu avtomobilə. Elə bazara girərkən bir çox
insanları özünə cəlb elədi. Maraqlananlar oldu maşın haqqında. Avtomobilimizin üzərində zərrə qədər də olsun kraskaya ehtiyacı olmadığını görürük, gördük də və salondakı super vəziyyətdədir. Ön tərəfdən baxırıq. Super vəziyyətdədir həqiqətən avtomobilimizin görünüşü, ümumi vəziyyəti çox gözəl vəziyyətdədir. Qapını yavaş örtdüm deyə örtülmədi. Və keçək sürücü tərəf. Sürücü tərəfdə belə vəziyyətdədir. Baxırıq. Və indi arxanı çəkib göstərəcəm sizə. Gedək bir arxanı açaq. Görək nə formadadır arxa. Avtomobilimizin arxa yük yeri belə vəziyyətdədir. Çox ideal həqiqətən. Bir dəqiqə bunu örtün. İndi mühərikəyə nəzər yetirəcəyik. Açarı qoyum yerinə. Və bu da maşınımızın mühərik yeri. Belə. Və bu maşın tanış adamındır. Cahid, yaxınlaşın. Gəl. Salam əleyküm. Necəsən? Hə, de. 2010-dur. 2010-dur. Probektin de özün? 51.000. 51.000 üzərində probekti var, orijinal. Bəli, bəli. Haradasa, harada istəsilsə yoxladılar bilər. Əlbəttə. Problemi yoxdur da belə deyək. Bu avtomobilə üzdən baxanda qiyməti yoxdur. Təzə maşındır, bir mağazından almışam. Bildim. Qiyməti nədir? Qiyməti sonu 9800. Sonu 9800 manata. Nömrəni də qeyd elə. 050. Aha. 423 55 75. Adın? Cahid. Cahiddir də, onu bildik. Harada baxmaq olacaq? Göyçayda. Göyçayda. Partiya fikrim var. Pul lazımdır. Evet. Bəli, əzizlər. Özünə ideal 07 almaq istəyən alıcılarımız. Avtomobil sahibi maşınını son 9800 manata son qiymətini dedi. Əgər bu avtomobil sizə maraqlı gəlirsə, siz də zəng eləyib Cahid qardaşımızın nömrəsinə zəng vurub bu avtomobil haqqında daha ətraflı və geniş məlumat ala bilərsiniz. Hörmətli YouTube izləyicilər, bayaqların bir qara rəngdə 1006 çəkdim, növbəti qara rəngdə 06-nı çəkim, göstərim. Qara rəng deyil bu, xatırladaq ki, bu nə rəng gedir? Tünd qaradır bu. Mən qaraya oxşatmadım sözün açığı, amma maşın sahibi qeyd edir ki, tünd qaradır. Amma mən zümrüdü rənginə də oxşadıram bu avtomobili. Nəsə, sözüm onda deyil. Avtomobilimizə üzdən baxarkən yüngül rənginə ehtiyacı olduğu yerləri var. Göstərəcəm onu sizə. Amma avtomobilimiz də çiklidir, xatırladaq. Hava şəraitinə asılı olaraq avtomobilimiz çiklidir və yüngül gördüyünüz kimi bu qabaq hissəsində rənginə ehtiyacı var. İstəyən şəxs də bunu alan şəxs də istəsə rəng vurdura bilər maşınınla. Nəsə, sözüm onda deyil. Salona baxaq. Salon normal vəziyyətdədir. Baxırıq. Belə vəziyyətdədir salon. Stoykaya baxaq. Stoyka bu vəziyyətdədir. Və sürücü tərəfdən salona nəzər yetirək. Sürücü tərəfdən də salon belə vəziyyətdədir. 07 sidenliklərdir. Xatırada stoykanı çəkim göstərim. Belə vəziyyətdədir. Və bu tərəfdən də çəkim göstərim. Belə, indi mühərik yerinə nəzər yetirəcəyik. Mühərik yeri belə vəziyyətdədir. Və maşın sahibi gəlsin bizə, yaxınlaşsın. Yaxınlaşmasın, bir arxa yük yerini çəkimi göstərim. Orada elə məlumat verərik izləyicilərimizə. Bu arxa yük yeri də belə vəziyyətdədir. Çəkib göstərdim hamısını. Elə maşın sahibi yanımızdadır. Salam eləkim. Qardaş, xoş gəlmişsiniz Göyçay maşın bazarına. Buyurun, məlumat verin bu 06 haqqında. 1090, motor 011, karokka 4. Aha. Diferində səs yoxdur. Təkərlər hələ ki ortadır demək olar. Aha. Yəni belə bir problemi yoxdur. Qiyməti nədir? Qiyməti 38-ə deyirik indi. 3800 manata deyirsiz, razılaşma yeri olacaq. Nömrə qeyd edin zəhmət. Nömrə
qeyd olunub burada nömrə 050 741 5741, həmçinin 077 741 5741. Maşın sahibinin adı necə oldu? Adı Sadiq. Sadiq Qəbələdədir maşın. Qəbələ əhalisinə salam olsun buradan. Barter fikriniz var? Yox, maşın götürmüşük. Nağd pul lazımdır. Ona görə də satıcı nağd satışa önəm versin. Bəli əzləyicilər, 06 həvəskarları, ili 90'dır, maşın sahibi qiymətini də dedi, nömrəni də yenidən göstərim sizə, görməyən izləyiciləriniz ola bilər. Baxın, 741, 5741, 050 ilə, həmçinin nömrəni 077 ilə də yığa bilərsiniz. Əgər bu maşın maraqlı gələrsə, bax nömrələrə, zəng vurub, zəng edib maraqlana bilərsiniz bu maşın haqqında. Dəyərli YouTube izləyicilər, sizlər üçün Göyçə Avtomobil Satış Mərkəzində Göyrəkdə Baz 21.07 markalı avtomobili çəkim göstərim. Hə, sizə çəkim göstərim bu avtomobili. Avtomobilimiz normal vəziyyətdədir, yəni rəng işinə ehtiyacı var. Rəng işinə ehtiyacı var, görməmişdim. Maşın sahibi də qeyd elədi var, göstərim burada rəng işinə ehtiyacı olduğunu. Belə. Başqa deyir, rəng işinə ehtiyac olmadığı yerləri, olduğu yerləri yoxdur. Bir dənə qapıdır. Qapı üzlüdür. Salon normal vəziyyətdədir. Belədir. Göstərim. Və ön tərəfdən də çəkim göstərim salonu. Belə vəziyyətdədir. İndi arxa tərəfə gəlmişik. Yük yerində çəkim göstərim. Avtomobil sahibi maşınımızı. Ev yox, qaldırma, qaldırma, qalsın. Belə vəziyyətdədir. Bəli. Yağlayıb yenicə. Belə avtomobil sahibi arxa yükünü çəkdi, göstərdi. Keçək maşınımızın ön tərəfdən salonuna. Ön tərəfdən salon belə vəziyyətdədir. Qapılar, qapı üzlükləri yığılıb və belə indi mühərrik yerinə nəzər yetirək. Xatırladaq ki, arxada qaran 16 ilə maraqlananlar var artıq. Belə və maşın sahibi yanımızdadır. Onun məlumat alaq. Salam aleyküm qardaş. Buyur, bu 07 haqqında məlumat ver zəhmət. 07 haqqında da ili 2003-dür. Aha. Karabka 5, motor 06. Qiyməti? Qiyməti 6.5-a deyirik. 4 dənə təzə təkər altında. Yəni beləs təkərlə bazara heç kəs maşın gətirmir. Aha. 6500 manata deyirsiz, razılaşacaqsınız. Nömrəni qeyd eləyin. 050 412 93 03. Adınız? Nurlan. Nurlan qardaş, harda baxmaq olar? Bunda Qəbələdə. Qəbələdə, Qəbələ əhalisinə salam olsun. Barter fikrin var? Yox. Nağd pul lazımdır. Bəli əzizlərim, 07 həvəskarları, sizə bu avtomobil maraqlı gəldisə, videoda qeyd olunan telefon nömrəsi ilə zəng vurub maraqlana bilərsiniz bu maşın haqqında. Hörmətli YouTube izləyicilər, sizlər üçün Göyçə Avtomobil Satış Mərkəzində yaxşı vəziyyətdə VAZ-2109 markalı avtomobilin çəkişini edim. Avtomobilimizin üzdən baxarkən rəng işinə ehtiyacı yoxdur. Avtomobil normal vəziyyətdədir. Amma qarşıda mənim gözümə bir nəzərə çarpan şey oldu. Onu göstərim sizə. Burada rəngdə, rəng yerində biz yəni gördüyünüz çatlar var. Belə başqa bir rəngə ehtiyacı olan yeri yoxdur. Və salona baxaq. Görək salon nə formadadır? Salon belə vəziyyətdədir. Və ön tərəfdən də çəkək. Ön tərəfdən də salon bu vəziyyətdədir. Və gedək arxa yük yerinə nəzər yetirək, görək arxa yük yeri deyəsən açıldı. Aha. Arxa yük yeri bir vəziyyətdədir. Belə vəziyyətdədir. Nə, mühərrik yerini qaldıraq da. Salonu çəkim göstərim, Euroshit-dir. Və mühərrik yerdə bu formadadır, belə vəziyyətdədir. Ekranı belədir. İndi maşın sahibindən öyrənək maşın haqqında məlumatı. Salam aleyküm. Aleyküm. Buyurun, məlumat verin bu 09 haqqında. 788-ci il, 1.3 motor. Aha. Silinmiş bez nömrə. Aha. Nömrəsiz. Bay, bir problemi var maşının?
Resmi. Yoxdur. Qiyməti nədir? Qiyməti 3600-dir razılaşma. 3600 manata razılaşma olacaq. Nömrünüzü qeyd edin. 055-378-3508. Maşına harada baxmaq olar? Göysəl. Adınız necə oldu? Adım Qoşqar. Qoşqar da Göysəl baxın. Barter fikriniz var yoxsa nağd pul lazım? Nağd pul lazımdır. Bəli əzizlərim 09 həvəskarları bu maşın haqqında daha ətraflı və geniş məlumat almaq istəsəniz Qoşqar dayımızın qeyd elədiyi nömrə ilə zəng edib maraqlana bilərsiniz.